Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışını, yəni əslində 101-ci buraxılışını sizə təqdim edirik və yeni əhval-ruhiyyə ilə artıq vətənimiz kimi soydaş da yeni bir dönəmə qədəm qoyur. Bildiyiniz kimi artıq aprel ayının ikisindən itibarən ölkəmizdə xüsusilə cəbhə bölgəsində hərbi əməliyyatlar aktivləşib və ordumuzun itkiləri olsa da qələbələri də var. Zəfərlərimiz də var və inanırıq ki, bu zəfərlər davamlı olacaq və soydaş da təbii ki, 101-ci buraxılışını, yəni yubiley buraxılışından sonrakı ilk dönəmini məhz ordumuzun bu uğurlarına həsr eləyir. Təbii ki, bu haqda deyiləsi sözlər çoxdur. Millət olaraq bu savaşa hazırıq mı? Media kütləvi informasiya vasitələrinin savaşla bağlı fəaliyyətləri nə həddədir? Eyni zamanda ordumuzun fəaliyyətləri cəmiyyətimiz tərəfindən necə qarşılanır, reaksiyalar necədir, beynəlxalq ictimaiyyətin bu məsələyə münasibəti necədir. Bütün məsələlərlə bağlı sizin də yaxşı tanıdığınız Azərbaycanın tanınmış jurnalistlərindən olan Yeni Müsavat qəzetinin təsisçisi Rauf Arifoğlunu bugünkü verilişimizə dəvət etmiş. Rauf bəy, xoş gəldiniz. Xoş gördük. Rauf bəy, bu günlər hər kəsin təbii ki fikri, düşüncəsi, qəlbi məhz cəhvə bölgəsində vurur və təbii ki Azərbaycanın aparıcı media qurumlarından biri kimi sizin də öhdənizə çox ağır məsuliyyət düşür. Bugün sizin bir Facebookda statusunu oxudum ki, bəs xəbərlər var ki, onları verə bilmirik, amma eşitdiklərimiz yaydıqlarımızdan daha uğurludur. Mən istəyərdim ki, bu günlər Yeni Müsavat fəaliyyətini hansı istiqamətdə qurub, bu barədə öncə söhbətimizə başlayaq. Ümumiyyətlə, bu hərbi proseslər zamanı işləmək, fəaliyyət göstərmək dünyadakı bütün media quruluşları və jurnalistlər üçün çox mürəkkəbdir, çətindir. Amerikanın jurnalistləri üçün də tutaq ki, İraqda ya başqa bir əməliyyat nöqtəsində işləmək çətindir. Azərbaycan jurnalistləri üçün də vətən müharibəsi modelində olmağına baxmayaraq işləmək çətindir. Ona görə ki, burada artıq xəbərçilik, xəbəri daşıma, operativlik, peşəkarlıq biraz bir qədər fərqli tələblər və standartlar qarşısında qalır. Bu da hərbi əməliyyatların deşifrə olmamasıdır. Tutaq ki, hansısa bizim bir xəbər hesab etdiyimiz bir məlumat ordumuzun ya onun bir hissəsinin əməliyyat məlumatlarının düşmənə çatdırılmasına səbəb ola bilər. Ona görə də biz yüz ölçüb, bir biçib və nəhayət o xəbəri qoymaq daha çox da Müdafiə Nazirliyinin rəsmi xəbərlərlə işləmək məcburiyyətindəyik. Amma eyni zamanda qürur vericidir. İnsanlarımız necə təşnədir ordunun qalib gəlməsinə, ordumuzu necə sevir azərbaycanlılar, ondan necə qürur duyurlar. Azərbaycanlılar müharibəyə də, torpaqları geri almağa da hazırdırlar və siz düşünün ki, son illərin ən ağır itkilərini verməyimizə baxmayaraq cəmiyyətdə matəm, yas, əhval ruhiyyəsi, ruh düşkünlüyü, sönüklük yoxdur. Doğrudur. Çünki bu millət qəbul edib ki, bu ərazilər, bu torpaqlar, bu vətən parçası, bu müqəddəs torpaqlar geriyə qaytarılmalıdır və torpaq uğrunda ölən varsa vətandır deyib. Yəni, deyimi də var və bu erməni işğalı altında qaldıqca millətimiz əzilir, onun taliyi, yeni nəsillər. Yəni, düşünün ki, 50-60 şəhiddən daha çox irəliyə doğru gələcəyimizdə problem, itki, bütöv nəsillərin itirilməsi, regiona bağlı olan bütöv bir nəsilin itirilməsi, gələcəyin itirilməsi prosesi baş verir. Bu məsələdə, yəni, savaş dönəmində daxilə yönəlik məlumat siyasətində medianın böyük rolu oldu. Mən bu dəfə müşahidə etdim, keçən dəfəki kimi, şayələrlə işləmək, sosial şəbəkələrdəki məlumat kirliliyini özündə inkas etdirmək olmadı. 2014-ün avqustundakı olmadı elə. Yəni, o zaman yəni, bəzən hətta köhnə linkləri, köhnə görüntüləri belə yeni adı ilə qazetlər çaşaraq, yanılaraq verirdilər. Bu dəfə gördüm ki, bu həddindən artıq az nümunədə oldu. Eyni zamanda mən onu da müşahidə etdim ki, Müdafiə Nazirliyinin mətbuat xidməti
əski dövrlərdən olduğundan fərqli olaraq daha yaxşı işlədir. Biraz siyasi iradə də bunda təsirli və eyni zamanda Azərbaycan hakimiyyəti başda prezident olmaqla bu prosesdə cəmiyyətə, beynəlxalq aləmə açıq mesajlar verdilər. İki mənbə çox böyük əhəmiyyət kəsb edir. Çox maraqlıdır ki, yəni tutduğu mövqeyindən, radikallığından, liberallığından asılı olmayaraq, bugün Azərbaycan toplumu, siyasiləri eyni mövqeyini sərgilədilər. Yəni, bunda bu çox qürur verici haldır və millət modelində müharibəyə hazırlığın bir nümunəsidir. Azərbaycanın ən kəskin müxalifət təmsilçiləri liderlər, İlham Əliyevin birbaşa siyasi apponentləri, prezidentin apponentləri belə onu dəstəklədiklərini və vətən müharibəsi modelində hakimiyyətlə hər şeyə rəğmən birbaşa əməkdaşlığa hazır olduqlarını bəyan edədilər. Bəlkə də o bəyanların elə bir xüsusi əhəmiyyəti olmadı, çünki böyük bir savaş da olmadı. Amma bunun həm stratejidə əhəmiyyəti var. Azərbaycan prezidenti Azərbaycanın məsuliyyətini daşıyan, təmsil edən və savaşın başlanıb bitməsinə qərar verən Ali Baş Komandandır. Doğrudur. O da öz ölkəsinə və səhniyə nəzər sala bildi. Arxa cəhbədən məlumatı oldu. Arxasının necə etibarlı olduğunu, möhkəm olduğunu, çatlaq səslərin çıxmadığını gördü. Ön cəhbədə əskərləri gördü, yeni texnikalar almışıq, onlar bir sınaqdan çıxdı və çox uğurla sınaqdan çıxdı və son 22 illik tarixdə ateşkəs dövründən bəri ilk dəfə olaraq hərbi əməliyyatlar vasitəsilə ermənilərin qarşı tərəfin, arxasında da müəyyən xarici güclərin olan bir deməli, dəstənin, terror örgütünün geri addım atmasına nail oldu Azərbaycan. Yəni, millət sanki bir uğura hamilə idi. Millət, hətta Qarabağ adlı bir futbol komandasının uğurunu belə sevinclə, ürəyinin başında daşıyaraq özlüyüb və gözlüyür. O ki, ola ordunun uğurları. Mən həm sosial şəbəkələr vasitəsilə, həm aldığım qazetin e-postalarının vasitəsilə, yerlərdəki dostlarımız, adamlarımız, müxbirlərimiz vasitəsilə İctimai nəbzi hər gün əlində tutan adamlardan biriyəm. İnsanlarımız və bütün millət əgər Azərbaycan prezidenti, Azərbaycan hakimiyyəti siyasi iradə qoyub, torpaqların azad olunması üçün böyük savaş başlasa, bütövlükdə millət olaraq savaşa getməyə hazır. Çox maraqlı. Biz bunu bildik, bu o qədər önəmlidir ki. Və bu hadisələrin Azərbaycanın və Qarabağın taleyində strateji əhəmiyyəti oldu. Dünya gördü ki, status quo Azərbaycan bununla barışmır, bu status quo ilə. Azərbaycan vəziyyətlə barışmır. Azərbaycan xalqı torpaqların itirilməsi ilə barışmır və barışmayacaq. Və bugün ordu güclüdür. Texnikamız, bütün göstəricilər, bütün deməli, müqayisələr Azərbaycanın xeyrinə ermənilərlə müqayisədə. Bu baxımdan ermənilərin himayədarları da anlayırlar, başa düşürlər ki, elə bir məqam olacaq ki, Azərbaycan ilə Ermənistan üzrə qalacaqlar. Və bu zaman Ermənistan adlı bir dövlət ki, Azərbaycan illərdir ki, probleminə çevrilib, onun vəziyyəti çox pis ola bilər. Təbii. Bitə bilər yəni, bir dövlət olaraq bitə bilər. Çünki onun əks iddiası var bizim dövlət olaraq bitirmək, millət olaraq genosidə məruz qoymaq istəyir. Bütün bunların fonunda medianın işi, fəaliyyəti mən qani edici hesab edirəm. Eyni zamanda mən dedim, daxili yönəlik auditoriyaya, daxili auditoriya üçün Azərbaycan mediası imkan vermədi ki, insanlar ruhdan düşsünlər və imkan vermədi ki, Azərbaycan xalqı, qəzet və sayt oxuyanları düşmən mənbələrə inansınlar. Ona imkan verilmədi. Çox önəmli faktor. Çünki indiyə qədər çox istifadə edirlər və sosial şəbəkədə də erməniləri və biz sübut elədik ki, onlar yalandır. Biz sübut elədik ki, onlar ideolojidir və eyni zamanda da ermənilərin bir sıra saytları, jurnalistlərin timsalında, ictimai xadimlərinin açıqlamaların timsalında onu da sübut elədik ki, orada vəziyyət son dərəcə mürəkkəb və pisdir. Eyni zamanda biz, birinə də mən rəhbəri eləyirəm, xarici dilli, rus dilli və ingilis dilli medianın vasitəsilə Azərbaycanın xaricə yönəlik informasiya siyasətinə də böyük dəstək verdik. Məsələn, bizim saytların bu periodda son 3 gündə tirajı 3 dəfədən yuxarı qalxıb. Yəni onunla bağlı sual vermək istəyirəm yəni, ki, özlə Rusiyadan girişlər, Amerikadan girişlər, İngiltərədən girişlər, xaricdən girişlər
3 dəfə artıb, nəinki Azərbaycan daxilindən. Çünki yəni son 4 gündə əvvəlki günlərlə müqayisədə daha yuxarı unikal IP-mizin artmasıdır. Bu 100 minin üzərində unikal IP artımı deməkdir və bu da əgər bir IP-ni bir IP vasitəsilə 2, 3, 4 kompüterin qoşulmasını oxucunun olmasını nəzərə alsa, Azərbaycan üçün kifayət qədər ciddi bir auditoriyanın qazanılması və oraya informasiyanın daşınması, ötürülməsi imkanları deməkdir. Bu da yəni artıq öz sınağımızdan çıxardıq. İndiyə qədər bilirsiniz, zəif yerlərimizdən biri də informasiya müharibəsində bizim vasitələrin zəif qalması idi. Amma artıq o mərhələyə də Azərbaycan gəlib çatıb ki, özünün imkanları, resursları hesabına Rusiyanın resurslarından istifadə edən ermənilərin Azərbaycan auditoriyasına və Azərbaycanı sevən çevrələrin, dövlətlərin, xalqların auditoriyasına müdaxilə etməsinə, onları təsirləndirməsinə imkan vermir. Ən azı birinci bu tapşırıqdır. Sonra isə digər mərhələ gəlir, geniş auditoriyanın təsirləndirməsinə və Azərbaycanın xəbərlərinin o auditoriyaya, onun diqqətinə çatdırmasına, onun bizim xəbərləri oxumasına, vadar etməsinə imkan yarada bildik. Bunların özü böyük göstəricilərdir. Hakimiyyət, müxalifət, media, xalq birliyi ortada oldu. Eyni zamanda dost və düşmənlərimizi bildik. Rauf bəy. Məni heyrətə gətirən, mən üzr istəyirəm, buyurun, deyim, buyurun. Mediadan söz düşmüşəm. Məni heyrətə gətirən Rusiya mediası oldu. Ya, bu qədər həyasızcasına, bu qədər insafsızcasına, bu qədər bütün kateqoriyaları, jurnalizm prinsiplərini unudaraq Azərbaycanı aşağılayan yalandan, böhtan yağdıran məlumatdan gedəcəyini mən düşünmürdüm. Biz Rusiya torpaqlarına müdaxilə etmirik. Biz öz torpaqlarımızda hər halda nəzər almalıyıq ki, Rusiyanın forpostu ilə üzəyik. Yenə buna baxmayaraq, axı bunlar jurnalistdirlər, bunlar siyasi hakimiyyət deyillər. Mən baxdım o verilişlərə, mən heyrətə gəldim. Yəni, ermənilərdən daha çox Azərbaycana münasibətdə aqressiya sərgiləyirlər və sanki Azərbaycan Moskva ətrafında əməliyyatlara başlayıb və bugün sabah Moskvaya gələcək. O əhval ruhiyə ilə, o həyəcanla, o əsəbiliklə Azərbaycanın üstünə gəlir. Doğrudur. Yəni Rusiyanın siyasi hakimiyyəti özünü çox təmkinli apardı. Prezident Putin başda olmaqla xarici siyasəti təmsil edənlər Azərbaycanı aşağılamadılar, qorxutmadılar, hədələmədilər. Layaqlıq göstərdilər və beynəlxalq hüququn əlifbasına üzlə rəayət elədilər ki, Azərbaycan əməliyyatları nə qədər ki öz ölkəsi daxilindən kənara çıxarmayıb. Bilirsiniz ki, bütün əməliyyatlar Azərbaycanın içərisində getdi. Sərhədlərimizə o torpaqların da bizdə olmasını Rusiya da qəbul edib. Ermənistan da qəbul edib. Ermənistan Dağlıq Qarabağ adlı qondarma qrupu tanımayıbdır. Yəni bütün dünyada elə bir subyekt yoxdur. Azərbaycan var, öz torpaqlarında əməliyyat keçirir. Və buna Rus jurnalistlərin reaksiyası heyrətamiz idi. Türkiyəni arxamızda gördük, Güney Azərbaycanlı qardaşlarımızı arxamızda gördük, Gürcüstanın ictimai rəyini arxamızda gördük, müəyyən qüvvələrinin... Türkmənistan prezidentinin yanaşması maraqlı idi. Türkmənistan prezidenti sonradan imtina etdi öz açıqlamasına. Yani bizi sevindirmişdi əslində. Bən. Yəni, bütün onlar göstərir ki, biz kiçik deyilik. Əslində, dünyanın reaksiyasını, belə deyək, ikili standartlar görmədik. Yəni, bu, təbii ki, var, var. Amma dünyanın bu məsələyə reaksiyası... Mən Euronews-da və Rus və Türk dilində yayınlanan bütün beynəlxalq xəbərlərə, o cümlədən ingiliscə yayınlananların da bəzilərinə diqqət yetirdim, monitoring elədim. Azərbaycanın %100 zərərinə heç bir cümlə də olmadı. Mən də rast gəlmədim. Rusiya mediasından başqa... Bir də təbii ki, Ermənistan mediası. Bir də İranın bəzi saytlarında yəni Dağlıq Qarabağ ordusu, yəni Dağlıq Qarabağ rəsmən tanınmağa yönəlik bəzi mehr tapma kimi saytlarında. İran içərisindən və İran cəmiyyətindən, o cümlədən də xüsusilə İranın qeyri-Azərbaycanlı topluluğundan Ermənistana dəstək həddindən artıq böyük. Həmişə olur. Bəli. Amma İranın böyük bir hissəsi Azərbaycanlıdır. Yəni çox maraqlıdır. Sizin də gəlibdə Güney Azərbaycanlılar müraciətləri var idi. Bəli, bu bizim həm də millət olma şansımızı bir daha artırdı. Biz əslində böyük xalqıq. Yəni Türk topluluğu olaraq bizim topluluğumuz Türk topluluqları içərisində bəlkə də ən böyüyüdür. Türkiyə çoxdur, böyükdür, amma mən bilmirəm, məsələn, Türkiyə Cumhuriyyətinin içərisində özünü Türk hesab edən 45 milyon, 50 milyon var. Amma bizim Azərbaycan türkləri o qədər var. Biz əslində 3 milyon yarımlıq kiçik bir Ermənistanın qarşısında nəhəng bir gücük, elə ayaqlayıb keçə bilərik və öz haqqımızı ala bilərik.
onlardan. Amma bilirsiniz, böyük Rusiya faktoru var. Bilirsiniz, böyük güclərin Azərbaycan ərazisində ikinci erməni dövləti qurmaq planları var. Və çox təəssüf ki, bu planlarda qonşu dövlətlərin əksəriyyəti də Türkiyə xaric, Gürcüstan xaric iştirak edirlər. Yəni, Azərbaycanın güclü olmaması, bütöv olmaması, özünün qamətini dikətməməsi üçün düşmən erməni ilə aşkar ya gizli müttəfiqlik edirlər. Amma mənim üçün xoş idi ki, bütün bunlara baxmayaraq, İranın rəsmi dövləti içərisində yaşayan milli çoğunluq olan Azərbaycan türlərinin vətəninin bir parçası olan Azərbaycanın yanında, dəstəyində bəyanat verməyə məcbur oldu. Özünə rəva gördü. Bu yəni, çox xoşdur. Yəni, əslində Rusiyanın da əsas mahiyyəti, yəni Şimal Ayısının mahiyyətin jurnalistləri təqdim etdikləri üçün. Mən gözləmədiyim halda çox agresiv. Biz Ukraynaya tətbiq olunan yalan texnologiyası Azərbaycana 3-4 gün ərzində tətbiq olunur. Biz indi bunu nəzərə alacaq. Gələcək, biz onsuz da bu savaş dayanmadı. İndi Azərbaycan erməniləri vadar etdi. Ateşkəs çılgınlıqları, çığırtıları başladı. Yəqin ki, olacaq olsa biz də sözün tərəfində. Amma bu savaş davam edəcək. Biz gələcəkdə bilməliyik ki, bizim informasiya müharibəmizdə bir zəif yerimiz var, Rusiyadır. Ermənilərin cəmi bir güclü yeri qalıb, o da yenə Rusiyadır. Biz onu nə şəkildəsə balanslaşdırmalıyıq. Azərbaycan hakimiyyəti görünür çox yaxşı işlədi və bu dəfə siyasi hakimiyyət prezident Rusiya hakimiyyətinin iqtidarının neytrallığını ala bildi və ən azı bunu onları buna vadar qoydu. Amma Azərbaycan mediası da biz də gərək indi düşünək. Necə edək ki, orada da bizim müttəfiqlərimiz olsun, tərəfdarlarımız olsun, orada da bizim sözümüzü deyənlər olsun, orada da haqqı ədaləti, biz başqa bir şey istəmirik ki, haqqı ədaləti deyənlər olsun və bu faqları biz də istəyəndə tərəflərdən biri kimi Rus mətbuatına daşımağa bacaraq. Biz bu barədə düşünəcəyik və eyni zamanda Rus dilli medianın imkanlarının daha da genişlənməsi üçün, biri də bizim minval az saytı daxil olmaqla, imkanların daha da genişləndirilməsi üçün əlimizdən gələn hər şeyi edəcəyik. Eyni zamanda da prezidentin ötən ilin iyulun 21-də səhv etmirəmsə, jurnalistlərlə görüşü zamanı, Mətbuat Şurasının idarə heyətində görüşü zamanı dediyi tezislər istiqamətində dövlətdən də müəyyən bir dəstək kurs almağa çalışacaq. Prezident deyirdi ki, Rus dilli və İngilis dilli medianı gücləndirmək ermənilərlə olan beynəlxalq aləmdə informasiya savaşında biz də informasiya, kütlə informasiya vasitəsi statusunu, böyük statusunu qazanmaq üçün hər cür deməli, dəstəyə hazırıq dövlət olaraq media quruluşlarına. Biz o zamandan müəyyən müddət işləmişik, fəaliyyət göstərmişik. İndi o mərhələ gəlib çatıb ki, bizim istedad, bacarıq hesabına elədiklərimizə biraz da dövlət qatqısı olsun ki, daha da geniş imkanlar yaransın. Daha da böyük auditoriyaya çıxma imkanları və daha yaxşı işləmək imkanları əldə olsun. Ralf bəy, hər halda biz Ermənistan ateşkəsə məcbur olsa da, yəni ateşkəs istəyini irəli sürsə də, bizim üçün, bayaq sizin də qeyd etdiyiniz kimi, müharibə, savaş, yəni haqlı savaş davam etməkdədir. Və bununla bağlı yəqin ki, media üçün də qarşıda yeni fəaliyyət proqramı olacaq. Məsələn, Azərbaycanın aparıcı media qurumlarının cəhbə ilə bağlı mərkəzləşdirilmiş bir orqan və yaxud da komissiya və yaxud da ki, mərkəz şəklində fəaliyyət göstərməsi imkanı varmı? Yəni, birbaşa mənbə oradan alınsın. Yəni, insanları... Çox əhəmiyyətli məsələdir. Bəli. Biz keçən dəfə 2014-cü ildəki hərbi əməliyyatlar zamanı belə bir təklif verdik. Və Müdafiə Nazirinin rəhbərliyi də mətbuat xidmətdə bununla razılaşdı. Bu işləri tamamlamaq lazımdır. Bu bir vətən müharibəsidir. Bu torpaqların azad olunması uğrunda mübarizə və müharibədir. Biz öz torpaqlarımızdan imtina etməyəcəyik. Savaşımızdan da imtina etməyəcəyik. Qarşıda hələ biz çox işlər gördük. Media fəaliyyət gördük. Biz ən yaxşı jurnalistlərimizi o komissiya verməyə hazırıq. Yetər ki, Müdafiə Nazirinin rəhbərliyi onlar razılaşdı. İndi mən çalışacağım ki, bir cənab nazirə və mətbuat xidmətinin rəhbəri cənab Dərgahova bir məktub hazırlayayım, təkliflərimi irəli sürüm, kadrlarımı təklif edeyim ki, bu cür vəziyyətlərdə vahid mərkəzdən, vahid mənbədən informasiya alıb onun idarə olunması mümkün olsun.
Aydın. Rab bəy, verilişimizin sonlarına yaxınlaşırıq. Sizə bir jurnalist kimi deyib, Milli Azadlıq Hərəkatının lap zamanında öncülərindən biri kimi müraciət etmək istəyirəm. 25 ildən artıqdır ki, Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparan insanlardan biri də sizsiniz. Və elə bu gün də milli davaya dəstəklərinizi biz də görürük, istər Güney Azərbaycan davasına, istər Türklük davasına. Biz bu son 4 gün ərzində baş verən, savaşda baş verən, yəni Qarabağdakı hərbi əməliyyatlarda baş verənləri nəzərə alsaq, biz millətləşmə yolunda bir addım da daha ata bildikmi? Yəni, mən istəyərdim ki, biz millət olaraq o vizyonumuzu necə göstərə bildik? Mən istəyərdim bu barədə fikirləşmək. Biz artıq 90-cı illərin əvvəllərindən millətləşmə yolunda çox ciddi bir addımımızı atıb, müstəqil dövlətimizi qurub, bayrağımızı dikətmişik. İdeologiyamız var, dövlətimiz, ordumuz, milli valyutamız. Yəni, bu mərhələdə deyilik. Sadəcə olaraq, hər bir millətin böyük bir ülküsü, idealı var. Bizim də qarşımızda həm ideal, həm də vəzifə kimi duran bir məsələ var. Biz böyük bir vətənin, böyük bir xalqın evlatlarıyıq. Bu xalqlar tarixin gedişinin səbəbindən bir-birindən ayrı düşüblər. Bizim ölkümüz, hədəfimiz, idealımız odur ki, Azərbaycan bir olsun, bütöv olsun, millətimiz böyük olsun, hamı bir yerdə olsun ki, bizim belə-belə paramparça 2 milyonluq, 3 milyonluq bir toplum bizim üzərimizdə oyun oynaya bilməsin, torpaqlarımızı işğal edə bilməsin. Bundan sonraki hədəflərimiz təbii ki, oldu. Mən bir media mənsubuyam. Media gündəlik və hər saatlıq iş deməkdir. Tutaq ki, bundan başımı qaldırıb o cür böyük hədəflərlə uğraşa bilmirəm, məşğul ola bilmirəm. Amma o hədəflər istiqamətində yürüyən insanlara tribuna vermək, o hədəflər istiqamətində yazan yazarlara, gələn yeni nəsillərə yol vermək, imkan yaratmaq təbii ki, bizim boynumuzun borcudur. Və Azərbaycan o topluluqlardandır ki, dünyada olan bir neçə belə millət var bir-birindən ayrıdır. Almanlar bu arzuya, amala çatdılar. Məncə sırada bizik və hətta Qarayevdən daha yaxınıq Əlbəttə. O məsələyə. Və bu millətlər, düşünün, bu coğrafiyada Azərbaycan bütöv olsa, bir olsa, coğrafiyada vəziyyət necə xeyirliyə doğru, müsbətə doğru dəyişəcək, Şengen bölgəsindən də gözəl, abad, firavan bir ərazi, topluluq, cəmiyyət, dövlət qurma imkanları olacaq. Təbii, bu bizim arzularımızdır. Amma indi qarşımızda duran əsas məsələ 50 milyonluq bir xalqın azad dövlət olan hissəsini qorumaq, kimdən olur olsun qorumaq? Bayrağı qorumaq və Dağlıq Qarabağ işğal altında olan torpaqları geri qaytarmaqdır. Əsas işimiz hələ ki, bu nəslin əsas işi, vəzifəsi, tapşırığı budur. Lakin vizyonumuzdan, qabağa baxışımızdan, gələcəyə baxışımızdan da təbii ki, vaz keçməliyik. İnşallah. Elə bu notlarla da verilişimizi bitirək. Sizə təşəkkür edirəm. Olun, yəni, təşəkkür edirəm. Bugün hər sözümüzün əvvəli də sonu da Qarabağdır, əsgərlərimizdir, şəhidlərimizi rəhmətlə anırıq. Buradan şəhidlərimizin ailələrinə və bütün Azərbaycana, eyni zamanda Türk dünyasına, bu günlərdə biz Türk dünyasına böyük dəstəklər gördük. Fərdi olaraq da hər birimizə dostlarımız Türkiyədə, Güney Azərbaycandan, eyni zamanda Orta Asiyadan olan dostlarımız bizə yazırlar və bizim yanımızda olduqlarını deyirlər. Bu Azərbaycanın qazancıdır, bu millətimizin qazancıdır. Mən inanıram ki, bu dəstəklə, təkcə Türk dünyasının dəstəklə, eyni zamanda biz beynəlxalq balansı da gözləməliyik, beynəlxalq münasibətlərdə də Azərbaycan hakimiyyəti bütün bunları nəzərə almalıdır. Təbii ki, haqq savaşıdır. Haqq savaşında da sonunda haqq qələbəsi olacaq. Rafa, bir daha təşəkkür edirəm. Sağ olun, mən hocam. İnşallah növbəti verilişimizi qələbə sədaları altında qeyd eləmək ümidi ilə. Əziz izləyicilərimiz, Soydaşın növbəti buraxılışı burada sona çatır. Sağ olun, sağlıqla qalın.